Nədir, əşya, ha boydur, ola bu. Salam əleyküm. Əleyküm əsalam, 5-də artıq. Qardaş, biraz tez sür tələsirəm başqa. Ərləz, tələsmək lazımdır. Tələsmək, hə, indiyə qədər yetişmək xeyirdir. Deyir, tələsən, təndir. Deyir, yavaş-yavaş, get həmşə. Sonra deyir, tələsənin. Balam, gələm, narahat olma, yoldayam. Mən də sənə üçün darıxmışam, gələm. Şey, mənə qardaşını dirəcək yazad, hə? Sevgili, mevgili. Sevgili, yəni kimsənizə, tələsirəm sevgilimlə görüşməyə, polismin, saxlama məni. Da, o, çıxan da. Fayın. Amma tələsir. O mənada da öyle, qardaş, mən sevgilim də öyle. Nədir bəs? Amma biz tərəfdə sular gəlmir. İndi hər şey gözlənilir, cəmatdan, ona göz deyirəm. Yo, əmələ, pis niyyətdə də öyle. Sularımız gəlmir. Onun üçün məcbur olmuşum, gündə bir dənə təzə qızla tanış oluram, getirəm evlərində çimirəm. Hop, elə, hə? Nə edeyim, bax, o variantım yox. Hə, amma sənə deyim, yaxşı ideyadır, ya. Heç mənə ağlıma gəlməzdir. Yaxşı ideyadır. Sənə deyim özdə ki, niyyətin də saxdır, ya. Çinmək. Hələ, qardaşım, saxdır, əlbəttə ki. Hə, bu da bunu artıq da niyyət demiş, yəni, qardaş. O gün bir dənə yuxu görmüşəm. Ağız. Təsəvvür elə, bir dənə göz bu qabağına gətir. Evdəyəm. Jennifer Lopez bizdədir. Oturmuşuq üzbəüz. Kartoşka pişirib, əşək, soğan çaza. O keçdə nə istəyəm, tamam. Deyim, tələsir o, deyim mi? Biz tələsmirik. Başım buraya, yedi içdi, qəşən səhbətimiz də xoş tutur. Vay. Şun içdi qutardıq, dedik, bu da dedik ki, mən bir daha durum, onda qabla yiyyum. Bəh. Dik atıldım yerimlə, yuxudan bir daha durmaq durmuş. Bu nə fantastik yuxudur. Belə mümkün deyil də, yəni belə bir şey. İlin günü bu vaxtı, yasamalda bu vaxtı su ki, əl verir. Hədə, mən də oxu mümkündür. Mən də bayaqdan ofis yaşayam ki, Jennifer Lopez elə biz də görürük də. Burada nə qeyri-adi şey var ki, sən mənə danışsan. Bu elə qeyri-adi tərəfi odur ki, yasamalı günün günü atı çatır. Qardaşım, biz mümkün olan şey var, olmayan şey var. Ayso, dədə mümkün olanı bildik. O heç, aydındır, başa üçdüm. Bura deyil deyəsən. Buradır. Hə, buradır, 13. Saxla burada, saxla. Qardaşım, sən belə yaxın məsafə, özün belə maşına mindin ki, İYV maşına verəsən, hə? Yaxı, qardaşım, bu qonşudur. Mən də bayaqda sən minəndə elə bildim ki, drenaj düz işləmir. Verib ayaq altına su, iyi vurur oradan. Sən demə... Hop, belə iyi gəlir. Ərə indi nəysə də, asfizyətlə bahsə edir. O yaxşı, iki gündə çinməmişəm, nə oldu sən? Nə oldu, qorda, bağla bir dənə sözlə. Tələsmirsən, bir dənə sözlə. Tələsirəm. Bu şey var, bu qızın padronasızları var. Bir dənə nöş soruşuram, mən də açığı, indi daha söhbət açılır mən də deyirəm də. Mən də bir iki gündə çinmirəm, gəyirəm. Gəyirəm. Tanış deyə dostum. Mən də bir üçün içinmirəm. Bilən padruqası varsa... Mən sumatırsan səhərdim, yeki kişisən. Mən nəmə elə biləm, əyəq altdan gəlir də, indi dünyadır. Yeki kişi sağlar. Gör, varsa qardaşım, mənim nömrəm düşüb dəsən, onu şeylə demə. Nasıl bir? 36-52 sənsən? Hələ, nini, olamız ol. Yaxşı, soruşaram, deyərəm mən sən. Nə deyə qardaş, gözləyirəm, buralardan fırlanıram. Balam, günəl sizdədir. Nədir? Yaxşı. Yaxşı. Nədir? Gözlərim dənə qədər şiqacam mən sənə, narahat olmuş. O şey neydi ya? Tələsəndə. Tələsəndə. Nə oldu? Saxla gəl, Günəl buradadır. Yox, çolu. Gəl, saxla. Yan. Buradan. Axırım sizə və deyirəm. Evin şəkillərin. Çək, at, əməlli qoy, mən bilim, salon görsənsin, tamam görsənsin, tuvalet görsənsin. Asakabı əsəbisən yərə bil. Əsəb olarım da. Əsəb olarım, maklər edirəm ki, qardaş, bu evin şəkillərini göndər, mənə də ötürü divanın küncünü çəkir atır. Siz ona deyin ki, mən hörümcək adamca da. Kesmədən. Hədə, yəni, maklərlər də biraz indi başdan etirilə, bu tələbələr gəlir. Evlərin də qiyməti qalxıb, yaxın durmaq olmur. Valla, heç uzaq durmaq olur ki. Koroğlu zanit, Əhmədli zanit. Binəyi kimin hamısını hər yerə tutublar. Hə, bu söhbət var idi, tələbələri köçür rəzirlər. Şəhərdən kənara. Köçürsər ilə canımı tuturlar. Və qardaş, şəhər biraz nəfəs alardı. Razıdırım. Çünki şəhərə gözəllik verən tələbələrdir. Məsələdə də gedmirlər, oxumurlar, eləmirlər. Mükəzirlər şəhərdə özləri üçün o yana. Gözəllik verirlərdir şəhərə. Dərd orası deyil, oxumura abarıb, tüfeyli gəzir o yana bu yana, adamı da dırazında eləyib. Metroya sən fırınca basan bilmirsən? Kimin?
2000. Yadıma gəldi. Yadıma Elmazdan nə vəzifə? Altında maşını o ayına sürürsən, bu ayına sürürsən. Belə. Bir dənə metroya min. Gör, bir dənə tələbə sənə qalxıb yer verəcək orada. Verməyəcək. Bildim ya, indi bax birini deyirsiniz, o birisini demirsiniz də. Bax mən indi vadar eləyirsiniz ki, mən sizə nəsə deyim də. Bax, cavanlar yaşlılara yer vermir. Razıyam. Axı yaşlılar da cavanlara yer vermir. Və 30 ildir, 40 ildir, 50 ildir qalıblar kresloda. Durmur ki, o birisi otursun. Məsələlər var. Götürək də mənim babamı. Mənim babam maksimum 3 il oturdu. 3 il oturdu kresloda. Şo, ondan sonra oturmadı, durdu. Allah olsun. Hansı vəzifədəyiz? Vəzifədə 4-də 50 arabasındaydı. Durdu, daha yoruldum da. Sən də məcəzə bilirmiş, otur. Neyse, bilməm. O söhbətdə iş bitirmiş olur. Biz nəsillikcə beləyik, qardaş. Biz nəsillikcə beləyik. Biz çox oturamıyoruz. Doğrudan deyirsən. Hə. Onda sən narahat olarsan indi. Bəli. Saxla onu, düşmür sıraya çəkək. Doğru. Almışlar. Bel ağrılarına son. Türkiyənin Salam. Su Tepe Klinikasının həkimi. Üstəm radio mane olmuş ki. Yo yo. İran Niftullayeva qonağımızdı. Xüsusi endirimlər sizi gözləyir. Həftənin 5-ci günləri. Səhərdə Aslandan bu həkimi reklam edir. Səhər Aslandan. Baba, bir şey verirəm. Özdəki həkimlər müğənnilərdən çox çıxır bu ev radioya, televizora. Bir abırsızlıq, bir abırsızlıq. Buna vaxt əməliyyat eləməyə vaxt tapır. Başa düşmürəm. Mən başa düşmürəm. Bu nəyə bir abırçılıqdır? Siz bilmirsiniz yəqin ki, siz SSR dövrünə gəlirsiniz. İndi hər şey reklamdır. Yəni mən də məsələn burnumu əməliyyat edən həkimi, yəni reklamdan görüb, televizorda reklamda görüb qəbuluna yazılmışam da. Burada nə var ki? Bu çox normaldır. Siz ola bir dən burnuma baxın. Əməliyyat olmuş, oxşayır. Plastır çıxatsız. Bəlkə biraz. Bəlkə də oxşamaz. Nəysə, üzr istəyirəm. Bir sual verə bilərim sizə. Bu ikisini də verə bilərsiniz. Evlisiniz? Bəli. Bax, görürsünüz, bax, burada mən məcim vurur da beynimə də. Bax, sizi, bax, bu burunla, o burunla, bu burunla yoxdur, o burunla, nə bilim, o imiclə, o gözəllikdə bəyənən adama siz pisliyə eləmiş olursunuz. Onun fikrini dağıdırsınız, deyək. Fikirlərini qarşıdırırsınız. Olmaz axı bir iş. O sizi necə görüb bəyəni, belə də qalmaq lazım idi da. Siz yəqin ki, səhv başa düşdünüz. Mən bunu gördünüz üçün eləməmişəm. Yəni, yox, məndə çəpərəkli var idi. Yəni, onu düzəltdim. Onsa belə görünüş üçün deyil. Yəni, ola bilər ki, yəni, çəpərəkli, yəni, əməliyyata girmişkən görünüşü düzəltdim. Amma, yəni, bu sırf... Tamam, tamam, o şey var idi. Tamam, tamam, inandıq, tamam. Hə, tamam. Adını elə qoyar, adını elə qoyar. Ya, mənim dərdim əşsizlə verir. Mənim dərdim, mənim nəyimə lazım, özünüz bilər. Mənim dərdim odur ki, indi hər dərdinə əlac axtaran çıxır televizor. Nə bilim, bibisini axtaran çıxır ora, atasını axtaran çıxır ora. Ha, olmaz belə, bu xəstələrdən çıxır ora. Ha, bu xəstəxanadır bura, bu televizordur, televiziyadır. Onda televiziyalı azadı bağlasınlar, yürəsinlər elə xəstəxanadır. Siz çox agresivdir. Belə. Belə olmaq lazımdır. Yəni, siz çalışırsınız ki, hər dediyiniz olsun, yəni hər probleminiz həll olsun, belə olmur. Biraz relaks olun, biraz həyatı axışına buraxın, həyatdan zövq almağa çalışın. Bax, belələrinə görə bax, mən nətər əsəbləşməyim. Bax, belələrinə görə mən nətər şeyləməyim. Yox, siz nətər qatmış bir-birinə, hər şeyə əsəbləşirsiniz. Belə şey olmur axı, belə həyat gedər. Zövq almağa çalışın. Biraz sizə məsləhət görəm, biraz Yasəmən çayı üçün. Nə? Sakitləşdirir, hə, onda həyatdan zövq alacaqsa, buraxacaqsa həyat. Dəyən gözlüyün xahiş edəm, bizə sənə gözlüyəm. Qol ver görək. Xahiş edəm, düşün maşından. Mən düşünməm, biz çatmaq çoxum. Düşün söz deyəcəm, düşün, xahiş edəm. Bu elə deyibiz, normal deyil heç. Düşün, xahiş edirəm və həyatdan andan zövq alın. Bir ulus verəcəm, bir ulus verəcəm, bir ulus verəcəm, şikayətləm. Ehtiyatda olun, ehtiyatda olun. Nə versən ver, o ulduzdan mən zövq alacağam. Məni nətər əsəbləşdirir. Gündə bir dənə xanım müştərim inir, o da belə əsəbləşdirir məni. Zövq almaq lazımdır, nə bilim mən.